Siz ermeniler görün ne kadar şerefsiz, görün ne kadar kurumsal, ne kadar el siyasal milletsiniz. Siz öz körpəyinizdən çıxarıb getmiş şərəfsizdəsiniz. Siz yalnız avtoxanınızı, ultazınızı yaddan çıxartmayan şərəfsizsiniz amma. Amma siz bizim əsgərlərimizə baxın, sizin körpəyinizə heç inanmır. Amma siz şərəfsiz olacaqsınız. Bizim körpəmizin başını ucaza çıxarsanız. Bax, xarab millətsiniz, şərəfsiz millətsiniz.